Azərbaycan həm də dünyada qədim idman ənənələri olan bir ölkə kimi tanınır. İdmançılarımızın qazandığı uğurlar və onlara göstərilən diqqət, qayğı bu sahəyə marağı günbəgün artırır. Biz verilişimizdə mövzu seçimi etmirik, əsas öyrənmək həvəsinə, istəyinə qiymət veririk. Əziz tamaşaçılar, bugün verilişimizdə Koreya döyüş sənəti olan Taekwondo barədə öyrənirik. Gəlin öncə bugünkü iştirakçımız haqqında bəzi məlumatlar öyrənək. 12 yaşlı Sara Məsimli Xaçmaz şəhərində yaşayır. 5 ilə yaxındır ki, Taekwondo ilə məşğul olur. Artıq bu idman növündə bir sıra uğurları da var. Azərbaycan çempionatının iştirakçısı olmaqla yanaşı, Rusiya Federasiyasında keçirilən beynəlxalq turnirdə medalçılar sırasına düşməyi bacarıb. Ailədə 3 bacı, 1 qardaşdılar. Biləsiz ki, Saranın bacısı Nəsibə və qardaşı Müşfiq də Taekwondo ilə məşğul olur. Sara da Taekwondo-ya həvəsi bibisi oğlanları Səid və Nihat oyadıb. Vaxtlarının böyük bir hissəsini birlikdə keçirən yeniyetmələrə Taekwondo-nun sirlərini məşqçiləri Yalçın Cabbarlı öyrədir. O Saraya qrup məşqlərindən əlavə evdə də fərdi məşqlər keçir. 49 kilogram çəki dərəcəsində yarışlara qatılan Saranın ən böyük arzusu Olimpiya çempionu olmaq və Azərbaycanın bayrağını beynəlxalq arenalarda dalğalandırmaqdır. Ölkəmizdə keçirilən ilk Avropa oyunlarında taekwondoçularımızın qazandığı möhtəşəm qələbələr onu daha da həvəsləndirib. Taekwondo-ya olan marağı Saranın dərslərinə hazırlaşmasına mane olmur. O məktəbdən əlavə ingilis dili və kimya fənlərindən fərdi məşğələlərə də gedir. Əziz tamaşaçılar, çox sevindirici haldır ki, bugün əksər sahələrdə olduğu kimi idman sahəsində də görülən işlər və idmana münasibət yalnız paytaxt Bakı ilə kifayətlənmir, regionları da əhatə eləyir. Artıq biz Azərbaycan Taekwondo Federasiyasının qarşısındayıq və az sonra artıq süjetdən izləyib tanıdığınız bugünkü iştirakçımız öz müəllimi və eyni zamanda bacısı ilə bərabər bax elə bu məkanda bizim və sizin görüşünüzə gələcək. Artıq bugünkü iştirakçımız Sara, onun bacısı Nəsibə və müəllimləri Yalçın müəllim. Mən hər birinizi ürəkdən salamlayıram. Yalçın müəllim, xoş gəlmisiniz. Bugünkü qəhrəmanımız Sara. Gəlin yanıma. Sara çox maraqlıdır. Bugün çəkiliş öncəsi. Necə hiss edirsiniz özünüzü? Həyəcanlı. Başa düşüləndir əslində bu. Nəsibə, bəs siz necəsiniz? Mən də heyecanlıyam. Siz də? Yaxşı, Saranın həyəcanı başa düşüləndir. O bugün öyrənəcək və əsas iştirakçı olacaq. Bəs siz niyə həyəcanlısınız? Çünki narahatam ki, bacım bugün necə çıxış eləyəcək. Yaxşı olar, narahat olmayın. Yalçın müəllim, maraqlıdır. Şimal bölgəsində Sara ilə Nəsibə ilə bərabər Taekwondo-ya marağı olan qızlar yenə varmı? Yəni, ümumiyyətlə, maraq necədir şimal bölgəsində bu idman növünə? Yəni, şükürlər olsun ki, Taekwondo şimal bölgəmizə inkişaf eləyir və eləməkdədir. Qızlarımız da var. Yəni, başqa qızlarımız, yeni gələnlər var. Çox da məşq eləyən qızlarımız var. Yəni, qız kollektivimiz hal-hazırda, oğlanlarda da fəaldır. Nə yaxşı. Sara maraqlıdır. Taekwondo-ya maraq necə yarandı və bu idman növünə nə həvəs oyatdı səndə? Mən əslində bu idman növünə atamın istəyinə başlamışam. Atam istəyib ki, mən bu idman növünə girim. Onun istəyi də istəyir ki, mən Olimpiya çempionu və istəyirəm ki, onun arzusunu yerinə yetirəyim. Öz övladlıq borcumu ona belə ödəməyib. Nə gözəl, belə bir ali məqsədiniz var. Yaxşı, əziz tamaşaçılar, vaxt çox qiymətli amildir və onu qorumaq lazımdır. Az sonra bugünkü taekwondoçularımız, xüsusi geyimdə sizin qarşınızda olacaqlar.
Əziz tamaşaçılar, artıq Azərbaycan Taekwondo Federasiyasının mərkəz zalındayıq. Bugünkü iştirakçımız Sara Məhsimli tam hazır bir formadadır. Həm yarışmaq, həm də öyrənmək üçün. Və qeyd edək ki, ona bugün öyrədəcək olan şəxs Azərbaycan Taekwondo Federasiyasının yeni yetmələrdən ibarət yığma komandasının böyük məşqçisi Sənan Həşimovdur. Sənan, mən xoş gördük sizi, salamlayırıq. Çox sağ olun, xoş gəlmişsiniz. İlk görünüşdən Sara sizə nə təəssürat bağışlayır? Yəni, bir yeni yetmə taekwondoçu kimi hələ təbii ki, heç bir fənn etməyib, hələ onu tam dərindən tanımırsınız. Sadəcə olaraq bir görünüş sizə nə deyir? Görünüş bizə deyir ki, taekwondo uyğundur görünüşü. Maşallah olsun, boyu, buxunu sırf yəni taekwondo üçündür. İnşallah məşqin sonunda, yəni belə deyək də, gələcək üçün bir şey deyə bilərik inşallah. İnşallah. Bir də bugün tələbələrinizlə bağlı da mən istəyirəm ki, bir təqdimat eləyəsiniz. Bu arada qeyd eləyək, əziz tamaşaçılar, Saranın bacısı Nəsibə artıq bugünkü yeniyetmə taekwondoçuların sırasında özünü çox rahat hiss edir. Qiyabi bir tanış eləyim, bizə zəhmət olmazsa Sənan müəllim bugünkü taekwondoçularımızı. Niyaz Zülfüqarlıdır, elə deyək də, yeniyetmələrdə respektin birincisidir, dəfələrlə olub, sonra Jalədir, sonra Cavanşirdir, İlkindir, Mehribandır, Aygündür. Paşayev Əlidir. Yəni, hamısı perspektivli idmançılardır bunlar. Yəni, bunlardan gələcəkdə nəsə gözləyirik deyə yəni, ümidlərimiz var. Çox yaxşı. Mən əmanət eləyirəm sizə Saranı və ümidvaram ki, bugün ona lazım olan ən vacib məqamları öyrənə biləcək. Əziz tamaşaçılar, efirdə öyrənirəmdir. Salam Sara, salam. Necəsən? Yaxşısan. Xaçmazda nə var, nə yox? Yaxşı. Məşqlərin necədir orada? Yaxşıdır. Yəqin ki, uşaqlarla da tanış oldun məşqdən əvvəl. Sən, mən istəyirəm, biraz məlumatlandıram taekwondo haqqında. Səndən biraz sual-cavab edəyəm. Taekwondo neçə ilə məşğul olursan? 5 ildir. 5 ildir. Neçə yaşından? Neçə yaşın 7 yaşından 12 yaşım var. Maşallah. Müəllimin kimdir Xaçmazda? Yalçın müəllim. Hə, çox gözəl. Demək, mən istəyirəm biraz sənə dünya taekwondosundan biraz danışan, biraz da Azərbaycan taekwondosundan. Yəqin ki, bilirsən ki, taekwondo Koreya idman növüdür, milli idman növüdür. Azərbaycanda 1991-ci ildən federasiyası qurulmuşdur. Azərbaycanda gözəl nəticələrimiz olub, 2001-ci ildə dünya çempionumuz olubdur. 2014-15-ci ildə Avropa oyunlarında 3 qızıl, 1 gümüş, 1 bürünc medalla biz komandamız birinci yerə çıxmışdı. Yəqin ki, bunları bilirsən sən. İndi bugün başlayaq məşqimizə. Bizim məşqimiz budur ki, ayaq zərbələrinə öyrənəsən, qabaq ayaq dolu çəqidi, arxa ayaq dolu çəqidi, dik çəqidi. Yəni bu zərbələr. Yəqin ki, sən bunların adlarını bilirsən. İndi bir dənə məşq yoldaşımızdan Niyaza xahiş edirik, gəlir, bir dənə mit götürür, gəlir. Demək, sağ ayaq qabaqda, qabaq dolu çəqi vurursan. 1, 2, 3, tələsmə. Dizi qaldırdın, yığdın, buradan. Açırsan, yığdın, qoydun yerə. Bir də. 1, 2. İndi bax, yoldaşı çağırıram, jalə gəl. Üstürsən. Düzgün dizi qaldırırsan, əllər, blok. Vurursan, 1, 2. Aydın da 2 zərbə. Keçir və çox sağ ol. Bir də. 1, 2. Ay, sağ ol. Bir də. 1, 2. İndi tutursan, sol əyəq arxa. Dol çəqi, vurursan başa. Bir də. Yaxşı. Biraz pəncəni tam fırla. Pəncəni. Daban üstündə yox, pəncə üstündə fırlanırsan. Bir də. Stop. Əllər sinədə yox. Çünki əllər tam sinəyə yaxınlaşanda zərbə dəyir. Dəyəndə xal çıxır. Aydın da əllər biraz bədəndən aralı, jiletdən aralı. Oldu. Dayandım.
Ömür rahat, rahat, rahat. Aydındır. Bir de vurursan soluna. Bir de vur saxla. Aşağıdan aşağı fırlat. Tam fırlat. Əllər düzəl. Yığdın dizdən. Sonra qaytarırsan yerinə. Aydındır qızım. İndi bax. Bir çəki vur görüm. Yox, bura yox. Dəqiq gör. Nişan al, vur bura. Vur. Bax, sən səhvin. Cavanşir, gəl. Vur. Bax, səhvin sən nədir? Sən səhvin. Dizi qaldır. Bax, bu səhvdir. Qoyub fırlanma vurmaq. Fırlan vur. Bir başa vurmaq lazımdır. Diz çəkini bir başa. Çünki sən dizi qaldıranda, dizi qaldır, rəqib görür. Aydındır. Rəqib görəndə də çəkilir arxaya. Sonra zərbə vura bilməyəcəksən. Ona görə də yerindən vurursan. Bax, bax, indi bax. Aydındır, keçirdim. Çox sağ ol. Gəl, getdik, vur. Ay, sağ ol. Yaxşı, əla. Bir də, yox, çatdır, pəncə yox. Tam 30-dur ayağı. Bir də, bir də, tələsmə. Yavaş, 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 yavaş. Yaxşı. Yaxşı. Stop. Yaxşına görə boyu yaxşıdır. Bu taekwondoya çox müsbətdir. Çünki taekwondoda əsas, belə deyək, həm ürək rol oynayır, həm də boy rol oynayır. Həm maşallah olsun, Sarada həm boy da var, həm ürək də var. Qalan şeylər düzələsi bir şeylərdir. Hər elədiklərini hər gün evdə təkrar edirsən. Güzgü qabağında dayanırsan, hansı ki zərbələrində səhvlər deyilib sənə, ümumiyyətlə, səhv deyildi demədi, hər gün ən azından 50 sağ, 50 sol hansısa zərbələri zəif vurursan, onları çoxlu təkrar eləmək lazımdır. Həddindən artıq. İdmançı 1 saat ərzində və yaxud da 2 saat ərzində idmançı olmur. İdmançı daimi məşğul olmalıdır, daima. Səhər-səhər durdu, razmink eləməlidir, günorta getdi, dərsə gəldi, məşqin eləməlidir, güzgə qabağında, axşam da belə deyə də gəldi məşqinə, məşqdədir. Yəni, hər gün məşğul olmalısan. Necə ki, kitabı hər gün oxuyursan, eyni qaydada olaraq. Tutun. Bax, indi gəlir Mehriban, görsədir. 1-2 qabağına. Yox, yerə qoymursan. 1-2. Gördün? Bax, tam dəqiq, rahat, yavaş-yavaş vur. Vur gördün, Mehriban. 1-1. Keçirilir, çox sağ ol. Hazırlaş. Əllər yenə sıxmırsan sinəyə. Əllər yumruq. Yaxşı. Sıxırsan. Çünki boş saxlamaq olmaz. Sıxdın. Başla. 1-2. Çatdır. 1-2. Səhvin nədir? Yığırsan bədəndə. Bədən yığılır. Bədən rahat. Əyaq tasdan çıxır. 1-2. Aydındır. Bir də. 1-2. Ay, sağ ol. Yavaş-yavaş. Bir də. 1-2. Bədəni açma. Bədən açıldı və bədən açıldı. Zərbə dəyəcək. Amma burada zərbə dəymir. 1-2. Bir də. 1-2. 1-2. Yaxşı. Dubl. Sol qabaqda. 1-2. Bilirsən də. Vur görüm. Daim rəqibə baxırsan. Sağa, sola, müəllimə baxmırsan. Müəllimə ancaq eşidirsən. Aydındır. Ancaq rəqibə baxırsan və zərbəni vurursan. Bu dubl zərbəsidir. Dubon ambol çəki. Yəni ikili ambolu. Vur görüm. Xeyr, xeyr. Gəl, Cavanşir, gəl. Dubl vur. Dubl. Dəyiş, dəyiş, dəyiş. Qabağına. Gördün? Keçirdi. Gəl. Başla. 1-2. Zəif yerlər, məşqdə zəif
yəni belə deyək, zərbələrin çoxdur. Bunları çoxlu məşq eləmək lazımdır. Çoxlu, hər gün. Aydındır? Hər zərbədən sonra deyirəm ki, hansı səhvi biləsən. Nəyin gedişatıdır? Bu görüm. Bir, yox. Tələsmə. Fikirləş, sonra vur. Fikirləş, sonra vur. Aydındır? Bir də. 1, 2. Əllər dağılmasın. Əllər var burada. 1, 2. Bir də. 1, 2. Bir də. 1, 2. Salyot. Salyot. Çünki keçdiyin yeri və... Ümumiyyətlə, hər bir idman növündə olduğu kimi taekwondoya da gimnastik hərəkətlər lazımdır. Bu gimnastik hərəkətlər olduğunda, yəni taekwondosun ayaqları daha rahat rəqib üzərində istifadə eləmək olur. Ən çox mən, yəni bazası normaldır. Ən çox üstünlük verməlidir gimnastik hərəkətlər. Qət uşaqlar, biraz gəlirik, çatdım qabağa, bir, iki. Uşaqlar, siz də əyləşin, düz üstə əyləşin. Döyüş dedik. Bir dəfə sən görsədirsən yoldaşıva zərbələri, bildiyin zərbələri. Bir dəfə də sən görəksən də belə deyək, döyüşdə nə fantaziyaların var. İstədiyin zərbələri vurursan, istədiyin zərbələri, fikirləşdiyin zərbələri vurursan. Salyot. Sümbi. Sümbi. Sümbi deyiləndə səslə. Qarşındakı rəqibi ən azından qorxuzmalısın. Yəni, bilməli ki, rəqib var, rəqib gəlir. Şiçək. Bir dəfə sən, bir dəfə o. Dizlən vur, dizlən. İşdə. Kalo, səhvin nədir? Qalır ayağı. Bu zərbənin üstünə bu zərbə ilə vurmaq lazım deyil. Qaldır. Sola sağına lazım deyil. Bu qaldırdı rahat. Düzdür mü? Deyəmişəm, mən sən yerim deyəm. Qaldır, saxla. Saxla. Çıxdım, vurdum. Aydındır, solla. Bir də. Vur, saldım, vurdum. Aydındır. Yəni gözdə, rəqib gəldi, zərbəni attı. Çəkildim. 1, 2. Tələsmə. O nə zərbəsi qaldırıb, o qaldırsın. Eyb yoxdur. Gör. Gör, sonra vur. Davam elə, keçək. Yaxşı. Yaxınlaş, gör. Hop, yaxşı. Alo, salyot, çünki. Daim görüşməliyik, gəldin, çatdın, görüşməliyik. Salyot, çünki, görüşdük. Aysa, çünki, keçək. İşdə. Kaleo. Çong, hong. Göy, kırmızı. Salyot. Çünki hər idmançının müsbət cəhətdə olur, mənfi cəhətləri olur yəni məşqlərdə. Yəni, Sarada çox da mənfi cəhətləri olmadı. Sadəcə, yəni, yeni yetmə olduğu üçün yəni, bu üzərində işləsə, düzələsidir. Sadəcə, o taekwondoda dizlən zərbələr vurulur deyə. Dizi biraz, yəni, belə deyək də, diz hərəkətləri zəifdir. Demək, sənin döyüşdə öz səhvlərin nədir? Dizsiz vurursan. Hər zərbəni dizlə vurmaq lazımdır. Çünki dizsiz vuranda məsafəni tuta bilmirsən. Steplər çox zəif.
çoxlu step işləmək lazımdır. Steplərdə giriş-çıxışlar lazımdır. Dayanmışsan, məsəl üçün, dayan. Zərbə atırsan. Bu step, step olmalıdır. Stepsiz, yəni, taekwondosu yoxdur. Biz keçdiyimiz məşqlər də elektron jilet məşqlərdir. Qabaq ayağına, qabaq ayaq başa, bədən baş, görsətdiyim və yaxşı zərbələrdən hamısını, yəni belə deyək ki, elektron jilet üçündür. Aydındır sənə, yəni bunları mütəmadi olaraq məşğul olmaq lazımdır. Hər gün. Ona görə dizsiz vurduğun zərbələrin hamısını dizlə vurmasan. Qaldır ayağı. Dizlə qaldır. Diz. Nə vurursan dizlə vurursan, nə zərbəsi vurursan dizlə vurursan. Açdın, qoydun, vurdun, bir də vur. Çoxlu işlətməlisən, dizin. Bir də bədən elastik olmalıdır. Gimnastik hərəkətləri çox eləməlisən. Şpagata çox oturmalısan, əl, əyax, tam. Hər gün gimnastik hərəkətlər olmasa, bir müddət keçəndən sonra bədən quruyur. Yaş dövrü var. O yaş dövrün keçəndən sonra başlayacaq problemlər yaranmalı. Ona görə də hər gün dartınmalardır, gimnastik hərəkətlər hər gün eləməz. Aydındır. Taekwondo fərdi məşqlərdən çox qrup məşqlərində inkişafımız çox olur. Ona görə də qrup məşqlərimizi başlayırıq biz. İndi komanda verəcəm mən uşaqlara, idmançılara. Məşqlərimizə davam edəcəyik. Saryat, Cüngəyə, Çumbi, Şiçək, başla. Mən də sən zərbələr tuturam, vurursan. Abdoli, vuruyor, baş. Qol çək, qabaq ayaq. Bir də, bədən baş. Bir, yaxşı, bədən baş. Yox, hop, yaxşı, bir də, bədən baş, bir. Çək vur, qol çəki, arxa, neri çəki, bir də neri çəki, yaxşı, dit çəki, yaxşı, bir də dit çəki, yaxşı, qol çəki, çəkdin, çəkmək, qol çəki, bir də səhvlər eləmə, çək, çəkdim, vurdum, bir də çək, hop, yaxşı, arxa, Abdul çəki, bir, qol çəki başa, yaxşı, qabaq ayaq başa, fürio çəki, razvarot, fürio çəki, vur, yaxşı, arxa, qol çəki, arxa, baş, dit çəki, yaxşı, baş, qaç, çək, arxa, nəyə çəki, yaxşı, xəliyə, salat, cünə. Bugünkü məşqimiz bu qədər, Sara xanım. Nə vaxt istəsən, Bakıya yolun düşsə, bizim Taekwondo Federasiyasının qapıları üz-üzə açıqdır. Yəni, belə deyək, çəkiliş olsa da, olmasa da, bütün regionlardan gələn uşaqlar üçün, yəni bu federasiyanın qapısı açıqdır. Kim nə vaxt istəsə gələ bilər, o cümlədən sən də və sənin bacın da və sənin məşq yoldaşların da gələ bilər. Nə vaxt istəsəz, gəlib məşqi eləyə bilərsiniz. Amma yenə də, yəni sonda budur ki, dediyim söz, hər gün məşq eləmək lazımdır. Daim, əgər profesional idmançı olmaq istəyirsənsə, daim məşğul olmalısan. Səhərdən axşama qədər. Aydındır, qidaya qədər fikir verməlisən. Taekwondo nəzakətlə başlayır, nəzakətlə də qutarır. İndi keçirsən yer və sağollaşırıq. Saryat, Cümə! Taekwondoya maraq əvvəllər də var idi. 2015-in birinci Avropa oyunlarından sonra daha çox maraq oldu. Çünki orada bizim Azərbaycan taekwondoçular çox gözəl uğurla çıxış elədilər. Hətta komandamız birinci ilə çıxdı. Yeni gələn gənclərimizə, yeni yetmələrimizə onu demək istəyirik ki, boyları hündür, çəkiləri az olan idmançılarımız bir də əlbəttə ürək lazımdır. Belə olan idmançılarımız qapılarımız açıqdır.